Hamını salamlayıram, adım Emildir. 41 yaşım var. 20 ildən artıqdır ki, alkoqoldan əziyyət çəkirdim. Bura gəlməmin səbəbi mənim artıq ayaqlarımın pis gündə olmağı, yəni pis vəziyyətdə olmağı oldu. Öləcəyimi hiss eləyirdim. Yəni son bir dəqiqə, son bir anda verilən qərar, kömək istədim. Yaxınlarımdan kömək istədim. Onlar da Allahın köməkliyi ilə ilahi qüvvə kimi araşdırıb 12 addım reabilitasiya mərkəzinə tövsiyə gördülər. Mənə dedilər ki, qala bilərsən. Dedim, bəli, mən artıq gücüm yoxdur. Mən tək yaşaya bilmirəm, yəni tək sağala bilmirəm. 12 addım reabilitasiya mərkəzini seçdim. İlk gün gəldim, bura Əkbər müəllimlə tanış oldum. Ayağımdakı olan problemlə də yəni dedim Əkbər müəllimə. Sadəcə olaraq mənə dedi ki, buna vaxt lazımdır. 1 ilə yaxın vaxt lazımdır ki, sən tam bərpa olasan, yəni fiziki bərpa olasan. Razılaşdıq, qaldım burada. Hal-hazırda yəni 10-cu ayım gedir. Mən əvvəl elə bilirdim ki, alkoqol xəstəliyi yəni tez keçici bir xəstəlikdir. Hələ ki, mən artıq burada müalicə aldığıma görə mən elə bildim ki, mənim daha çox təcrübəm var. Keçdiyim yollarla əlaqədar, tək keçdiyim yollarla əlaqədar. Deyirdim ki, mən artıq hər şeyi bilirəm. 6-cı ayıma yaxında mən o qərarda idim ki, vəssalam, mən çıxacam, mən sağlam olacam, mən artıq sağalmışam. Yenə də öndə gedənlərimizin tövsiyələrinə qulaq asdım. Özüm də oturdum, fikirləşdim ki, yəni, sadəcə olaraq mən özümü alladıram. Burada keçdiyim dərslərdən, söhbətlərdən, psixoloji söhbətlərdən götürdüyüm şeyləri sadəcə olaraq tətbiq eləmək istədim özlüyümdə. Və günü bu gündə mən peşman deyiləm. Çünki alkoqolizm çox insanlara yəni hasant gəlir. O narkomaniyadan da pis xəstəlikdir. Hələ mən indiki vaxtlarda da çölə çıxıram. Yəni 2 gün mən çöldə oluram, 2 gün reabilitasiyada oluram. Mən belə başa düşürəm ki, buradan ayrılmaq olmaz. Buradan ayrılsam mən həmən vaxtı, həmən dəqiqə də yəni gedə bilərəm istifadəyə. Çünki bizim hər addımımız, alkoqolikin hər addımı təhlükədir. Biz ayağımızı, zəmmimizi yoxlayaraq gəzməliyik. O da ancaq reabilitasiya ilə mümkündür. Burada qalıb, burada bərkimə ilə mümkündür. Və bugünkü gün təbii ki, minnətdaram mən Əkbər müəllimə, onun komandasına, 12 addım reabilitasiya mərkəzinə. Və bir daha şahidi oldum ki, doğrudan da alkoqolizmdən sağalmaq olar. Mən təmiz spirt içən insan kimi, əgər sağalmışamsa, sağ qalmışamsa bu həyatda, ilk növbədə Allahın köməkliyindən, sonra ətrafdakılarımın, öndə gedənlərimin köməkliyi ilə, yəni siz də bacararsınız, sonra bu mümkündür.